O insan spirallar həddindən çox qızdığına görə otaqdakı oksigeni yandırır və orada oksigen faizi düşür aşağı. Oksigen faizi insan bədəni nəfəs almaq üçün 21% oksigen lazımdır. Oksigen 16% çatanda yanıb qutarıb. Bu vasitələr otaqda lazım olan oksigeni yandırmaqla bərabər insana lazım olan nəmliyi yox edir, qurudur və insan quru havada nəfəs almağa başlayır ki, bu da boğaz xəstəliklərinin ortaya çıxmasına şərait yaradır. Quruluq əmələ gəldiyindən insan öskürməyə başlayır. Paltarları radiator peşin yanında paltar qurutmaq, paltar asmaq olmaz. Vəla orada yanğın təhlükəsi var. Digər tərəfdən paltarları həyat evdə qurudanda, onsuz da bilirsiniz ki, qış fəsildir, nəmlik yüksəkdir. Və o paltarlardan olan nəmlik otağa çöpüyür, o cürbəcür kif maddələr əmələ gətirir. O da insan sağlamlığına, asma xəstəliyi olan insanlarda çox böyük fəsadlar yaradır. Mütəxəssislərin sözlərinə görə, ev şəraitində qurudulma proseslərini icra etdikdə, evdə, otaqda rütubətlilik əmsalı çoxaldığından bəzi xəstəliklərin artması qaçılmaz olur. Kroniki bronxit olanlar, davamlı qrip keçirdib immun sistemi aşağı olan insanlar, astmatik bronxitləri və allergik bronxit olan insanlarda, həmçinin allergik farengiti olanlarda belə bu problemi daha da artıra bilir və artırdığına görə də bəzən payız və qış başlayan kimi, mövsüm başlayan kimi biz evləri qızdırmaqla yanaşı da xəstəlikləri də artıra bilirik qeyd edəcəyim şərait olduğuna görə. Və adətən allergik bronxitlər və xroniki bronxitlər zamanı biz bəzi qadağalar qoyuruq ki, bunlardan da biri həqiqətən də rütubətlilikdir, çox soyuqdur, siqaret tüstüsüdür, qatı ətirdir, buxar və bitki tozluqları, yun və s. Unutmayaq ki, özümüzü soyuqdan qoruyub istiyə sığınmaqla heç də sağlamlığımızı qorumuruq.